Əvvəlki illərə baxanda çox bahadır. Baba ürəklə girirdi adam bazara, indi qorxa-qorxa girir. Ürəklə alırdı, o da yaxşı idi. Məsələn, gilas 2 manat, 2 yarım, buyurun, 5, 6, 8 manat. Bəzi meyvələrin mövsümü olsa da qiymətləri hələ də əl yandırır. Əvvəllər kiloqramı 2 manata satılan vişnə indi 3 manat 50 qəpiyədir. 3 manatı olan gilasın qiyməti isə 4-9 manat arasında dəyişir. Gilas 8 manat, bunu nəyə yaxşı demək olar? Çünki 5 manat olsa gənə. Aldıqlarınıza nə qədər xərciniz çıxdı? 10 manat, 10 manat. Şaftalı 10 manat pulunuz çıxdı? Adı bu. 30 manata pulunla evə bazarlıq eləmək olur həftəlik. 30-50 manat arası. Satıcıların sözlərinə görə qiymət artımına səbəb yağışlı küləkli hava şəraitinin təsərrüfata ziyan vurmasıdır. Onların bir qismi rəqabətə görə qiyməti nisbətən aşağı edib. Digər satıcılar isə həmin məhsulların keyfiyyətli olmadığını iddia edirlər. 4 ava, 5 ava, 7 ava. Nəyə görə fərqlənir qiymətlər? Bu atababa kilasındır, 4 manatdır. Məsələsi, bu 5 manatdır, o 7 manatdır. Yağışa görə batıqdım Allah, bahadır. Qiymətlər neçədir? 6-50-yə. Qubadan gözümü zəkdirəm. Çox yaxşı gilat, dadlı gilatdır. Yaxşı mal 6-6-57-yədir. Qiymətlər neçədir? Əriyin, alçanın qiyməti neçədir? 2 manata. Ərik də 2 manat, alça da 2 manatdır. Çox düşür, çox cüzdür. Əriyin qiyməti neçədir? Əriyin qiyməti 5 manat. 5 manata. Mövsümü meyvədir, təzə çıxan əriklərdəndir bacım. Haradan gətirilir? Bu ərik gəlibdir Goranboydan. Armud 2-50-yədir. Nektarin 3-50-yədir. Bu nektarinlər 4-50-yədir. 4 manata da var. Çələ neçədir? 2-50-yə. Haradan gətirilir çələ? Açmazsan. Qiymətdə artım və yaxud da azalma gözlənilir? Yox, qalxacaq qiyməti. Ona görə ki, azdır bu illərin malı. 3 manata olar da, 3-50-yə, 3-50-yə.